Kanalımıza hoş gəlmişsiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Azərbaycanda yanvar ayının pensiya ödənişinin verilməsində gecikmə müşahidə olunur. Gecikmənin səbəbini öyrənmək üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbovla əlaqə saxlayıb. O, yanvar ayının pensiyasının 2-3 gün ərzində ödəniləcəyini bildirib. Prezidentin sərəncamı ilə ötən il pensiyacılara ödənilən maddi yardım bu il pensiyaların üzərinə gəlinir. Yəni, bu ildə ötən il olduğu kimi pensiyacılara verilən maddi yardım aylıq məbləğin üzərinə gəlinir və bölünərək hər aya düşən hissə pensiyaya əlavə edilir. Yaxın 2-3 gün ərzində ödənişlər həyata keçiriləcək.